Salam qızlar, necəsiz? Bir balaca video ilə qarşınızdayam. Əslində bu videonu bir həftə bundan qabaq çəkmişəm. Sadəcə silməyə heyfim gəldi, YouTube-a atdım. Burada mətbəxim üçün masa dəsti almışam, döplü şəkildə, ağ rəngli. Çox sadə olduğu üçün çox xoşuma gəlir sadə modellər. Həqiqətən çox gözəldir. Mənim gözümcə gözəldir. Burada salafanların açılışını edirəm. Salafanlarını çıxardıram. Və bu masamın hazır halıdır. Çox sadə, çox gözəl görsənir. Mən çox bəyəndim. Təbii ki, sizlər də bəyəndiniz.